الأنبياء والمرسلين على نبينا محمد وعلى آله وصحبه أجمعين. Rabbimize şükürler olsun. Ucan Allah'ın salamı, salavatı, Peygamberimiz sallallahu aleyhi ve sellem, onun ehli beyti, ashabların üzerine olsun. Ucan Allah Teala bizler ilim öğrenmeyle müvaffak eylesin, ilim yaymada müvaffak eylesin. Ucan Allah Teala kimin ne isteği arzu varsa isteğini arzusuna çattırsın. Ucan Allah Teala bizleri hak üzerine sabit eylesin, dinimizi sabit eylesin. Bu dünyadan köçenlerle Ucan Allah Teala bizleri şahadet kelimesi üzerine, hak üzerine bu dünyadan köçmeyi nail eylesin, kismet eylesin. Özümüz neydi? Biz evvel toxunmuşduq cahiliye meseleleri. Cahiliye meseleleri, yani o meseleler ki, cahili eləmətləri ki, Peygamberimiz sallallahu aleyhi ve sellem Mekke müşriklərinə müxalif olmuşdu. Hansı meselelerdi? Biz evvelki mövzumuzda biri ve ikinci meseleni oxumuşduq. İsteyenler, dinleyə bilməyənlər Instagram'dan dinleyə bilməyənlər. Bugünkü neydi? Məsələ fəlisə, üçüncü məsələ. Üçüncü əməl, çünki bu da çox önəmlidir. İnnə müxalifətə vəliyəl əmri və adamın inqiyadəhu fadilə. Yəni, cahiliyə əhlində belə idi ki, dövlət başçısı rəhbərə itaət eləmək, tabi olmaq, yəni onlara göre tabi olmamaq fəzilətdir, tabi olmamaq. Və səmamaddan Amma rəhbərə, dövlət başına itaat etmək isə onlara görə nə idi? Alçaqlıq idi, yəni zəll olmaq idi. Zamanımızda belə düşünən müsəlmanlar var, var. Deyəndə ki, misal üçün, insan öz yaşadığı ölkədə rəhbərinə, dövlət başına dua eləyər, bunu bəziləri başqa cür qələmə verirlər, estağfurullah. Amma dinimiz bunu demir. Məhkə müşriklərində belə idi ki, onlar əksinə müxalif olmağı fəzilət görürdülər, Və rəhbərə tabi olmağı isə, dövlət başına tabi olmağı isə, yəni alçaqlıq kimi qələmə verirdilər. Fəxaləfəhum Rasulullah sallallahu Peyğəmbərimiz bu işdə onlara müxalif oldu. O əmərə bissəmi və ta'a ləhum və nəsihə. Dövlət başlarına da itaət elə, eşit, nəsiyyət elə və Peyğəmbərimiz sallallahu aleyhi ve sellem müxalif olanın haqqında çox şiddətli oldu. Bax, deyir ki, və həzi məsəil əl-fələfə. Bu üç məsələ vardır ki, bax, üç məsələ vardır ki, Bunu Peygamberimiz sallallahu aleyhi ve sellem deyir ki, İnna Allah yarda ləqm fələfə. Allah üç şeyden razıdır. Yani bu üç əməldən Allah razıdır. Ən təbuduhu və lə tüşrik bir şeyə. Allah ibadet edin. Ona heç bir şey şərik qoşmuyor. Və ən tə'təsimu bi həblə cəmiyən və lə təfərraqu. Allahın ipindən bərk yapışın. Firqələrə bölünməyin. Və ən tənəsəhu mən vəlləhullah əmrakum. Sizin rəhbərlərinizə, yəni qarşı çıxmayın, nəsiyyət edin. Nəsiyyət edə biləcəksənsə. Yoxsa qarşı çıxma, itaatsiz eyləmə. Yəni yaşadığın ölkədə müsəlman dövlət başçısına qarşı çıxma. Və ləm yəqa xələlun fi dini və dünyahu. Deyir ki, insanın dinini və dünyasında xələl gətirən əməl nədir? Bu üç şeyi yerinə yetirməmək və yaxud da bunlardan birisinə müxalif olmalıdır. Bu çox önəmlidir müsəlman üçün. Çoxlar buna diqqət yetirmir. Mən bunu başqa bir qələmə verməyə çalışır. Xavariclər, təkfirçilər, subhanallah. Bunu Peyğəmbərimiz buyurub, sallallahu aleyhi ve sellem. Səhih hədisdə Müslim rivayət edir. Ənnəhum lə yəxdəni vəli əmr. Yəni onlara görə rəhbərə, dövlət başına tabi olmaq, Məkkə müşriklərinə görə tabi olmaq zillətdir, alçaqlıqdır. Və məsiyyətül əmir Dövlət başına ası olmaqsa fəzilət kimi görürdülər. Subhanallah. Peyğəmbərimiz isə dedi, müxalif oldu onu. Dedi, bu doğru deyil. Əksinə, İslam gəldi, dedi ki, Allah da sizlərə kimi rəhbər təyin edibsə, bilsəm, yavadda, eşit, itaət eylə. Ya eyyəllədin əmin, o da buyurur Quran-ı Kerimdə, ey iman gətirənlər, atıya Allaha və atıya Rasulə, Allaha və elçilərinə itaət edin və ulul əmri minkum. Sizdən olan əmir sahiblərinə. Peyğəmbər Allah təala əmr etdi və Rasulullah sallallahu aleyhi ve sellem dedi ki, dövlət başlarına sizi Allaha ası olan işi əmr etmədikcə itaat edin. Sən desək namaz qılma, namaz qıl. Amma itaatsizlik etmə. Namaz Allahın haqqıdır. Allah həmd olsun ki, heç kimsə də namaz qılma demir.
Yani ölkəmizdə əminamanlığımız, Allah həmd olsun, məscidlərimiz açıq, dinimiz yayılır, Allah həmd olsun. Bəziləri çıxırlar ortaya, xavaricə təkfircilər, dövlət başına qarşı, kim deyirsə ki, onlara qarşı çıxma olmaz, ittiham edirlər, sən murciəsən, estağfurullah. Və yaxud da dövlət başına dua etmək, dinimiz buyurub, yoxdur, dövlət başına dua etmək yaltaqlıqdır, o bəzi qizbiçilər. Onların bugün insanlara din altında, adı altında yaydığı, yəni insanlara deməsi ki, dövlət başına itaət eləməyin, o qərb ölkələrin bəzi fitlərinə uyaraq, o əslində Məkkə müşriklərin əməlini təbliğ edirlər bilmədən və ya bilərəkdən. Və fəsadlarını gördük, itaətsizliyin, ölkələrini xarabalığa çevirdilər, Suriyə və s. Ona görə də innəmə tənat bil məruf, məruf işlərdə, Allah asu olmayan işlərdə itaət edin. Ona görə də bu dinimizin əsaslarıdır. Bu məsələdə müxalif olanlar fitnə fəsad əhlidir. Ona görə də dövlət başına tabi olmaq, müsəlmanlar dövlət başına ətrafında birləşməlidir. Nəyə görə? Qanun malın qorunması üçün, əminamanlıq üçün, təhlükəsiz yaşamaq üçün. Subhanallah. Hər insan öz haqqını alması üçün. Əgər belə bir şey olmasaydı, dövlət başçısı, gör, insanlar ölkədə əminamanlıq olmasaydı, insanlar həcmiyyəti içərisində olardı. Ona görə İsmə və ati'u, itaət edin, eşidin. Peyğəmbərimiz salsana buyurur. Ona görə də bu ən əsas əmirlərdən birisidir. Hətta deyilə, ya Rasulallah, bizim haqqımızı verməsədir, yenə itaət edin. Müsəlmanların əminəmallığını pozmuyor. Hətta deyilə, sizin mal mümkün alsalar, belinizdən vursalar belə. Yenə dedi, itaət edin. Çünki nəyə görə? Fəsad aradan qalxır. Müsəlmanlar bir olur, birlik olur, əminəmallıq olur, insanlar rahat yaşayırlar. Ona görə baxın, dövlət başına qarşı çıxanlar, o bəzi qərb ölkələri, əvvəllər Ərəb baharı, sonra cihad adı altında müsəlmanları çıxartdılar dövlət başlarına qarşı Suriyada, İraqda. Nə fitnələrə düşər oldular? Nə oldu? Hələ də bugünə qədər qan tökülür. Və İslam tarixində nə baş verir? Misal üçün, xavariciliklərin ilk nə zaman başladı? Osman İbn Affana qarşı çıxdılar. Və elə bir ixtilaf yarandı ki, asi oldular. Əmir-i mümin, möminlərin əmri Osman İbn Affanı öldürdülər və ondan sonra bugünə qədər də fitnələr davam edir. Bütün fitnənin səbəbi nə idi? Əmir-i mümin, möminlərin əmri Osman İbn Affanı qarşı çıxdılar, onu öldürdülər və o gündən bugünə qədər müsəlmanlar bu fəsadı yaşayırlar. Ona görə səbirli olmaq, itaətdən çıxmamaq, əksinə dua eləmək, islah duası etmək. Peyğəmbərimiz bunu buyurur. Peyğəmbərimiz salsan həcc məcrim etmək deməyib ki, sən yaşadığın ölkədə, ictimaiyyətdə həcc məcrim elə. Əksinə, dövlətə qarşı çıxmaq, hakimiyyətə qarşı çıxmaq, din adı altında bu ən böyük fəsaddır, əzəmətli bir fəsaddır. Bəziləri bunu din adı altında insanları qışqırdırlar, yayırlar, xavaricilər, təkfircilər, hizbiçilər. Baxın, müsəlmanlarla cahili əhli arasında fərq elə budur. Yoxsa bəziləri din adı altında yayırlar ki, güclü olanda çıxmaq olar o hizbiçilərin lideri. Yəni, aldadır müsəlmanlar, elə bir qayda yoxdur dinimizdə. Onun ki, İslam dini gəldi, cəmiyyəti islah elədi. Yəni, yaşadığın ölkədə rəhbərinə, yəni dövlət başına tabi ol, cahili əhli kimi ixtilaf törətmə, İslam bunu əmr edir. Yoxsa bəziləri İslam adı altında insanları çıxartlı ölkələrinə qarşı fitnə fəsad törətdilər, qan tökdülər və bugünə qədər də həcc məcri içərisində yaşayırlar. İslam dini fəsad dini deyil, İslam dini həcc məcri dini deyil. Peyğəmbərimiz s.ə.v. dedi ki, əksinə, neyin? Tabi olun. Baxın, deyir ki, burada izah edir Salih Fovzan, amma o kəslər ki, insanları şərəhli dövlət başçısı haqqında danışırlar, qeybət edirlər, aldadırlar və insanları dövlət başçısına qarşı pis tərbiyə edirlər din adı altında. Bütün bunların hamısı dövlət başçısına xəyanətdir deyir. Və sonra nə deyir? Bax, əmmə dua ləhum. Baxın, onlar üçün dua etmək dinimizdə. Və ədəm zikr məbihim.
Məclislərdə onların eybini danışmamaq. Baxın. Onlara dua etmək və onlar haqqında mənfi danışmamaq özü onlara qarşı nəsihətdən sayılır. Nə demiş Peyğəmbərimiz olsun? Yəni dövlət başçılarının nəsihət nə deməkdi? Yəni onların eyblərini danışmamaq, onlara qarşı şər atmamaq, iftira atmamaq, həmçə onlara dua etmək. Budur dinimiz. Yoxsa deyir, bəziləri otururlar məclislərdə və bəziləri minbərlərdə, bəziləri dərs, din adı altında dövlət başına qarşı danışırlar. Onlar kimlərdir? Onlar cahiliyə, Məkkə müşriklə əməllərini İslam adı altında dirçəldib, müsəlmanları fitnəyə, fəsada soxan şərəlidir. O şərəlin əməllərini gördüyü bəzi İslam ölkələrində, Suriya, İraq və s. Ona görə nədir? Baxın, deyir, hədif fərəfə bu üç şey Peyğəmbərimiz olsan varid olub, Allah bunu deyir, sizlərə seçib razı qalıb, Allah ibadət eləmək, heç bir şey şərik qoşmamaq, Allahın ipindən bərk yapışmaq, firqələrə parçalanmamaq, hizbiçilər, təkfilçilər və həmçinin sizin üzərində o rəhbərlərə nəsiyyət etmək, yəni onlara dua etmək. Ona görə dedi, dində xələl, bax bu üç şey kim yerinə yetirməsə, dini və dünya məsələlərində xələl gətirir və müsəlmanların başına problem açılır. Ona görə nədir? Peyğəmbərimiz olsun, üç dənə bir məsələ. Birinci, cahili əhli neyin edirlər? Allaha qoyub övriyalardan yardım istəyirlər salihlərdən. Demirdilər ki, bu Lat, Uzzə, bütləri, kainatı yaradır. Yox, deyilər, onlar salih insanlardır. Öləndən sonra qəbrin üzərinə ibadət xanaya çevirmişlər. Deyirlər ki, bunlar bizim Allah dərgən şəfaiçilərimizdir. Peyğəmbər Allah da qadağan etdi. Və yəqulunəhu əvlə şüfa'a indəllah. Onlar deyirlər ki, bunlar bizim Allah dərgən şəfaiçilərimizdir. Kimsə deyib şəfaiçidir. İnsanı özlərini uydurublar. Allah buyurub, yox. Ona görə bir bax, Allahdan kömək istəmək lazımdır. Allahla insan öz arasında vasitəçi qoşmaz. İkinci nədir? Cahili əhli firqələrə bölünmüşdür. Parçalanmışdır. Üçüncü, lə yaxdaunə liyəvəliyil əmr. Yəni, dövlət başına tabi olmazdılar. Tabiçiliyi, tabi olmağı, itaat etməyi zillət görərdilər. Ona görə Peyğəmbərimiz sazı nədir? Bunları onlara müxalif oldu. Allah ibadət eləmək, heç bir şey onu şərik qoşmamaq, Allahın ipindən yapışmaq, firqələrə bölünməmək. Cahili əhli idi bunlar. Allahın ipi nədir? Quran-ı Kerim. Peyğəmbərimiz s.ə.v. sünnəsi, buyruqları kim ondan yapışarsa və onların qadağandan çəkinərsə, o zaman nədir? Doğru yolu olacaq. وَاَنْتَنَاسَحُ مَنْ وَاللَّهُ لَا اَمْرَكُمْ Sizin rəhbərləhənizə nəsiyyət, yəni onlar haqqında pis danışmamaq, nəsiyyət edilir bizə, nəsiyyət etmək, amma cahili əhli itaətsizliyə çağırırlar. Ona görə də bugün kim yaşadığı ölkədə insanları din adı altında dövlət başına qarşı və ya hakimiyyətə qarşı və müsəlmanlara qarşı nifrətlə tərbiyə edirsə, o Məkkə müşriklərinin batil üfunət qoxulu əməlini dirçəlmək istəyir ki, müsəlmanları fitnəyə soxsun. O nədir? Şər əhlidir. Dördüncü məsələ təxlil-i əmə. Kör-körana təqlid. Olmaz kör-körana təqlid. Dinimizdə dəllə uymalısın. Onların Məkkə müşriklərinin qaydası nə idi? Kör-körana təqlid. Bütün kafirlərin, ümumiyyətlə, əsası nədir? Kör-körana təqlid. Allah buyurub, Rəsullah buyurub, kim kör-körana elimizi təqlid edilsə, bu yanlışdır. Ona görə nə deyir altta Quran-ı Kerimdə? Zuxruf surəsi 23-cü ayda. Amma bugün bəziləri kör-körana təqlidə çağırır. Falan müştəhidi təqlid etməsən, sənin namazın batıl olacaq. Namaz Allahla mənim aramda, ora müştəhid girə bilməz. Subhanallah. Və ya mən mütləq falan məzhəbdən olmalıyam. Belə şey yoxdur. Mən falan sufi təriqətində olmayam. Belə şey yoxdur. Təqlid olmaz kör-körana təqlid. Təqlid Allah Rəsulun buyruğudur. Bəziləri nə deyir? Niyə öyrənmirsən? Filan kəs dedi, edirəm günahımın boynuna. Elə şey yoxdur. Bax, nə deyildi Quran-ı Kerimdə? وَكَذَٰلِكَ مَا اَرْسَلْنَا مِنْ قَبْلِكَ مِنْ فِي قَرْيَةٍ Səndən əvvəl elə bir qövmə Allah Teala xəbərdar edən Peyğəmbər göndərəndə اِلَّا قَالَ مُتْرَفُوهَ O yaşayışın, şəhərin sakinləri, azğınları nə dedilər? اِنَّا وَجَدْنَا اَبَاءَنَا عَلَى اُمَّتٍ Biz ata-babalarımızı necə görmüşüksə, biz onların yolundan gedəcəyik. Subhanallah.
Allah'ın vəhini inkar etdilər. Zuhur surəsi 23-cü ayə. Baxın nə deyir Quran-Kərimdə? Və izə qilə ləhum ittəbiu mə anzəl Allah. Onlara deyiləndə ki, Allahın nazil etdiyinə iman gətirin. Tabi olun. Qalu. Onlar belə dedilər. Bəli nəttəbiu mə vəcən əli əbənə. Biz ata babalarımızın yolunla gedirik. Altı nə deyir? Əvələb kənə şeytanu yed'uhum ilə əzəb-i səir. Bəs şeytan onları deyir. Kör könü təqlidlə cəhənnəmə dəvət edirsə. Bəs o zaman nə olacaq? Loğman surəsi 21-ci ayə. Subhanallah. Ona görə bu cahiliyə məsələlərindəndir. Əlamətlərindən. Çünki onlar elçilərin dininə tabi olmadılar. Dinin əsası nədir? Ata babalarımızdan belə görmüşük. Yaxşı, ata babalarımız doğru yolda olmayıbsa, altıda deyil, ata baba doğru yolda olmasa, onda nə olacaq? Kör könü təqlid doğru deyil. Ona görə də müqəllid kör könü təqlid edən batil yoldadır. Altıda nədir? Qadağan etdi. Bu kimlərin yoludur? Altıda hər bir elçi göndərəndə oranın azğınları, yəni ancaq mamlük sahibləri belə deyərdilər, çoxluq onları təşkil etdiyi üçün. Şər əhli. Haqqı qəbul etməzdilər fağırların əleyhinə. Deyərdilər ki, biz ata babamızdan belə görmüşük və salam, bitdi. Subhanallah. İnnə vəcədnə əbəənə alə ümmətin. Ata babamı hansı əmər üzrünə gördüsə, ona gedəcək. Və bunun müqamı nəyi inkar etdilər? Vəhiyi inkar etdilər. Vəhiyi qəbul etmədilər. Ona görə bugün deyəndə ki, Allah belə buyurur, Rəsulullah belə buyurur. Ata babadan belə görmüşük. Ata babadan dediyi əgər doğru deyilsə, Quran sünnəyə ziddirsə, biz Quran sünnəni götürəcək, ata babanın sözün deyil. Ata babanın dediyi haqdırsa, dediyi Quran sünnəyə uyğunsa, başım gözüm üstündür. Biz dəlil əhliyik, biz İslam əhli dəlilə sultə dayanır. Ona görə də, yəni kör körana təqlid batildir. Bu ibadələr çıxır, sənin namazın qəbul olmasın, mütləq filan, müştəhid təqlid eləməlisən. Yanlışdır bu. Dinimizdə müştəhid təqlidi yoxdur. Allah Rəsul təqlid edilir. Peyğəmbərimiz belə buyurub. Bəzən deyirsən, yaxşı Allah belə buyurub, deyir, övrüyə belə demir axı. Subhanallah. Sufi təriqətlərində. Deyirsən, Peyğəmbərimiz belə deyir, deyir, bizim övrüyə başqa şey deyir. Təriqəti və ya müştəhidi Allah Rəsulun önünə qoyur. Subhanallah. Əgər o təriqət şeyxi, o müştəhid Allah Rəsulun sözünü deyirsə, ələrə asib aləyin, başın gözün üstündə. Amma onun dediyi Allah Rəsulun müxalifsə, olan söz atılır. Amma nəyi öyrədilər insanlara? Kör körana təqlidi. Bu din deyil. Subhanallah. Ancaq o səni təqlidə çağıran dediyi haqdırsa qəbul edilir. Subhanallah. Ona görə nə deyərdi? Və izə qilə ləhum ittəbiu mə anzəl Allah. Onlara deyiləndə ki, Allahın nazil etdiyinə iman gətirin. Qalu. Onlar belə cavab verdilər. Bəl nəttəbiu mə əlfeynə aleyhə əbəənə. Biz ata babalarımızın yolu ilə gedirik. Əvələb kənə əbəəhum lə yəqilunə şeyən və lə yəhtədun. Əgər onların ata babaları lə yəhtəd, lə yəqilun doğru anlamayıblarsa, hidayət yolunda olmayıblarsa, o zaman bəs nə olacaq? Onu yönədi, bu kör-körana təqlid nədir? Doğru deyil. Əksinə Allah dedi ki, haqqa tabi olun. Subhanallah. Allah nə dedi? Rəsul nə dedi? Allah Rəsulun sözünün önünə keçmək olmaz. Bəs sən deyirsən ki, Allah da belə buyurub, Quran-ı Kərimdə, Rəsulullah belə buyurub, deyir ki, bizim şeyximiz belə dedi, bizim təriqət liderimiz belə dedi, bizim müştəhidimiz belə dedi. Bu doğru deyil, bu dəlil deyil, bu kör-körana təqliddir. Allah Rəsulundan başqa heç kimsə məsum deyil. Məsum Allah və onun Rəsuludur, bitdi. Alimləri biz sevirik, alimlərin kitabını oxuyuruq. Niyə? Onlar bizə dinimizi izah edirlər. Amma həmən alimlərinə deyirlər, əgər bizim dediyimiz Quran sünnəyə ziddirsə, bizim dinimizi divara vurur, deyir. Bəzi çıxadır ki, mən mütləq falan məzhəbinə getməliyəm. Məzhəb, öyrən məzhəb kitabları oxu. Amma orada oxuduğun yanlışsa, Qurana və sünnəyə, Rəsulun buyruğuna müxalifdirsə, o zaman o nədir? Qəbul edilmir. Həmçinin 5-ci məsələ, çox maraqlı məsələdir, çoxluğu dəlil gətirmək. Bu da Məkkə müşriklərinin ən böyük qaydalarından birisidir, çoxluqla öyrənmək. Bir şeyin doğru olmasını nə ilə ölçüdülər? Çoxluqla.
bir şeyin batıl olması neyle ölçüldüler? Azlıkla. Subhanallah. Kur'an-ı Kerim sana inedi. Tam tersi bunu açıkladı ki hak haktır. Onlar acaba ne diyor? Hakkı neyle ölçerdiler? Çokluğuna. Geri hakkı azlığına. Subhanallah. Değil de çokluk. On değilse hak yolundadır. Çokluk yakışı değilse Allah'tan başkasına şerik koş. O çokluk ona tabi olacak. Yok. Çokluk bazen olur ki hakkı bilmir. Çokluk bazen olur ki Allah'a şerik koşur. Çokluk bazen olur ki bidet edeyim. Bir çokluğa değil. Allah Resulü'nün buyruğuna tabi olacak. Bugün kimse bazı bizim içeri hastalığı var. Biz çok ol. Eyni Mekke müşriklerin sözünü tekrar eder. Veya bilerekten bilmeyekten. Yaxşı, avam cemaat bilmeyekten deyir. Biz bunların liderleri hara baktık. Biz çok ol. Falan məscid bizle, falan şehir bizle. Onun gibi hizmetçiler yeniden neyinirlər? Peygamberimiz sonrasında ayağının altına attığı o cahili əlamətlerini, məsələlərini dirildirlər. Özde din adı altında. Altı ne diyor Kur'an-ı Kerim? وَاِنْ تُدِعْ اَكْثَرَ مَنْ فِي الْاَرْضِ يُذِلُّكَ عَنْ سَبِيلِ اللّٰهِ Eğer sen yer üzerine çokluğa tabi olsan, seni Allah yoluna azdıracaklar. اِنْ يَتَّبِعُنَا اِلَّا الظَّنْ Onlar ancak zenne tabi olurlar. وَاِنْ هُمْ اِلَّا يَخْرُسُونَ Yani çokluğuna değil. وَلَكِنْ اَكْثَرَ النَّاسِ لَا يَعْلَمُونَ Altı bu çokluğu bilmiyor. وَمَا وَجَدْنَا لِأَكْثَرِ مِنْ اَهْدٍ وَاِنْ وَجَدْنَا اَكْثَرَهُمْ لَفَاسِقِينَ Çoxları əhd üzərində deyil, çoxları fasik deyirlər. Lə ilə. Bu barədə çox ayələr var. Yəni, tərəzi ölçü çoxluq deyil və ya azlıq deyil. Tərəzi nədir? Haqq. Sənin dəlilin Quran sünnə. Nə demək, çoxluğa görə qürurlanma, nə də azlığa görə qorxma. Bəziləri azlarsa, görsən, filan cəmaat çoxdur, biz azıq. Nə olsun? Sən haqq üzərindəsən, tək ol, sən hamısından üstünsən Allah dərgahı. Sən tək cəmaat sayılırsan. Yox, bizim cəmaatımız çox. Əgər bir müsəlman haqq əhli deyib çoxluğuna öyünürsə, zamanımızda var. Gör nə günə düşürlər. Eşitmişsiniz ama biz çox. Lə ilə ilə. Birinci neçə faizlə də deyirlər. Bax, ölçü aparat necə ölçüyü belə? Soxur cəmaat içərdən sayı yazır, qəlbini bilsən insanın. Əksinə elə də deyil. Bu xəstəlikdir. Cahiliyə əlaməti xəstəlikləri. Hətta sən haqq üzərinə ol, tək ol. Sən deyirsən, haqqsan, cəmaət sayılırsan. Quran sünnə, bizim dəlilimiz var. Allahın kəlamı, Rəsulların sünnəsi. Əgər çoxlu batı üzərindədirsə, qəbul olunmur. Yəni, ibrət, yəni, haqq əhli çoxluğa və ya azlığa görə deyil. Baxın, nə deyir alimlər? Əl-həqq lə yu'raq bir rical. Haqq kişilərlə tanınmaz. Əksinə kişilər haqqla tanınır. Subhanallah. Fəmən kənə ləhaq. Kim haqq üzərindəsə, ona iqtidar eləmək lazımdır. Baxın, 6 ay Quran-ı Kərimdə əvvəlki ümmətləri bizə buyurarkən nə deyir? Əvvəlki ümmət peyğəmbərlər iman gətirənlər çox az idi. Və mə əmələ məhu illə qalil. Ona çox az deyir iman gətirdi. Hud surəsi 40-cı ayə. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm nə deyir? Urdet aleyyəl umem. Mənə bütün ümmətlər göstərdi. Gördün ki, Peyğəmbər var, onunla 3 nəfər. 10 nəfər. Peyğəmbər var, onunla 2 nəfər. Peyğəmbər gələcək Allah dərgahına heç kimsə deyir iman gətirməyib. Lə ilah illallah. Allahın Peyğəmbəri olub ki, ona heç kimsə iman gətirməyib. Və ya 2 nəfər iman gətirir. Və ya 1 nəfər, və ya 10 nəfər iman gətirir. Ona görə də haqq əhli olmaq üçün ibrət çoxluğu deyil. Və ya məzhəbin çoxluğu deyil. İbrət nədir? Sənin dediyin Quran sünnəyə dayanır, dayanmır. Subhanallah. Ona görə buyurur Peyğəmbərimiz s.ə.v. Bəzən də batin üzərində olur çoxluq. Palaza bürün, elindən sürün. Batin qayda. Niyə? Əgər haqqdır. Çoxluğundan ölçülmür ki. Çoxluğa baxasın, çoxluq insan. İnsanın çoxu içkici, gev içkici. Çoxu zinə eləyir, zinə eləyir. Niyə çoxluğuna ölür? Haqq, haqqdır. Ona görə deyir ki, bədər İslamı qaribən. İslam qərib başladı, tənha. Qərib nə deməkdir? İslam başlayan nə qədər insan iman gətirmiş ki? Barmağına sayıdırlar, mən 3-cüyəm, 5-cüyəm, 6-cüyəm. İslam geniş çoxalacaq, çoxalacaq. Və səyəndir qaribən. Yenidən bir qəribçilik qayılacaq. Nə deməkdir o? Yəni, haqqa tabi olanlar çox az olacaqdır. Yəni, şər çoxalacaq, fitnə artacaq, zərarət artacaq, amma haqqı deyənlər çox az olacaq.
insanlar içərisində onlara qərib kimi baxacaqlar. Subhanallah. Ən çox da harada cahilliyi yayılan toplumlarda. Peyğəmbərimizi Allah tərəfindən peyğəmbər seçəndə bütün insanlar küfr içərisində üzürdülər. İnsanlara dəvət etdi. Birinci bir nəfər, sonra iki nəfər, sonra çoxaldılar. Sonra Qureyş, sonra bütün Ərəb yarımadası İslam'a gəldi. Hansı ki bütün aləm şirk küfr içərisində idi. Ona görə çoxlu onunla deyil, haqq üzərində olmaq. Haqq nədir? Quran, Rəsulların sünnəsi buyruğu. Ona görə deyir ki, وَمَا أَكْثَرَ النَّاسِ وَلَوْ حَرَسَ مُؤْمِنِينَ Sən nə qədər çox çalışsan da insanların çoxunu mümin edə bilməzsən deyir. وَاِنْ تُطِعْ أَكْثَرَ مَنْ فِي الْأَرْضِ Əl yer üzərin çoxluğa tabi olsan, يُضِلُّكَ عَنْ سَبِيلَ Səni Allah yolundan azdırarlar. Yəni bu nədir? Doğru deyil deyir. Bu da nədir? Beşinci ən önəmli nədir? Məsələlərin birisi ki, Peyğəmbərimiz sallallahu aleyhi ve sellem yəni Məkkə müşriklərinə müxalif olmuşdur cahiliyyə məsələləri. Həqiqətən çox maraqlı mövzulardır cahiliyyə məsələləri. Yəni bunları insan daha dəqiq bilməlidir, öyrənməlidir ki, yəni o fikirlərə düşməsin, o yola düşməsin, uca Allah sonumuzu gözəl eyləsin, uca Allah bizləri haqq üzərində birləşdirsin, Allah bizləri haqq yolundan ayırmasın, uca Allah dünyasını dəyişən valideynlərimizi məkanı cənnət eyləsin, uca Allah övladlarımız salih qullarını eyləsin, uca Allah övladı olmayanlara salih övladları bəxş eyləsin, uca Allah bu gözəl vətənimizi qorusun, əminəmanlığımız, müstəqilimiz daim olsun, uca Allah əsgərlərimizi qorusun, onlara güc qüvvət versin, Allah ölkəmizin düşmənləri məhv eyləsin, Allah düşmənlərin havadarlarını darmadağın eyləsin, onların birliklərini pozsun, kim ölkəmizə qarşı, bu gözəl vətənimizə qarşı hilə, fəsad qurursa, Allah onların hilərini, fəsadlarını da həlak eyləsin, Allah da ordumuzu qorusun, vətənimizi qoruyarkən, hər zaman sərhədlərimizi qoruyarkən, Qarabağ müharibəsində, birinci müharibə, ikinci vətən müharibəsində bütün şəhidlərimiz Allah da qəni-qəni rəhmət eyləsin, günahlarını bağışlasın, dərgahında ən uca məqama yetişdirsin, Allah da ölkə rəhbərimizi qorusun, İlham və cənablarını qorusun, uzun ömürlər bəxş eyləsin, işlərini müvəffəq eyləsin, başını hər zaman uca eyləsin, Allah da əminəmanlığımız, müstəqilimiz daim olsun, üç rəngli bayrağımız hər zaman yüksəklərə dalğalansın, Qarabağımızdan hər zaman əzan səsləri yüksəlsin, Allah da sonumuzu gözəl eyləsin, Allah da evladlarımızı qorusun, evladı olmayanlara salih evladlar bəxş eyləsin, Allah da sonumuzu gözəl eyləsin, imandan ayırmasın bizi, ailəmizi, gözəl sonluqla bu dünyadan köçməyi Allah da bizlərə də nəsib eyləsin. Amin.